Media subyektlərinin öz fəaliyyətləri nəticəsində əldə etdikləri gəlirlər, o cümlədən reklam gəlirləri, həbələ onlara müvafiq dövlət qurumu tərəfindən verilən maddi yardımlar gəlir vergisindən, mənfəət vergisindən, sadələşdirilmiş vergidən azad edilir. Bundan başqa media subyektlər tərəfindən istehsal olunan media məhsullarının təqdim edilməsi, həbələ Azərbaycan Respublikasında daimi nümayəndəlik yaratmayan qeyri-rezident şəxslər tərəfindən media subyektlərinə media fəaliyyəti ilə bilavasitə bağlı olan işlərin görülməsi və xidmətlərin göstərilməsi əlavə dəyər vergisindən azad olunur. Bu, Milli Majlisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bu gün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə təklif edilən dəyişikliklərdə əksini tapıb. Layihə əsasən azad olmalar 2023-cü ilin yanvarın 1-dən tətbiq olunmaqla 3 il müddətinə qüvvədə olacaq. Vergidən azad olmalar audiovizual media obyektlərinə şamil olunmur.